Salam əziz dostlar və hörmətli Azərbaycan səsi radiosu dinləyiciləri. Əziz dostlar, umuram ki, xoş saatları bu anacaq başdan keçmiş olasınız və xoş bir günləri bu günəcə yaşamış olasınız. Dostlar, yenə həftənin birinci günü Azərbaycan səsi radiosu tərəfindən yani Norveçin başkəndi Oslo şəhərindən sizin qulluğunuzdayıq və Oslo'nun soyuq havasından istəyirsiniz salamlarımızı sizə gözəl dinləyicilərə göndəririk. Umaram ki, Azərbaycanımızın günəyi və quzeyi və bütün yurt dışında yaşayan azərbaycanlılarımız və bizi dinləyən vətəndaşlarımız, qardaşlarımız, soydaşlarımız bizim ayrılmazlıqlar və eləyə bilək ki, xoş bir saatları Azərbaycan radiosu vasitəsilə siz gözəl dinləyicilərə yarada bilək. Əziz dinləyicilər, Radiomuzun əlaqə telefonları 22 36 40 80-dir və siz gözəl dinləyicilər eləyə bilərsiniz ki, bu telefon vasitəsilə və yaxud Skype və ya radiomuzun saytı vasitəsilə bizlə əlaqə saxlayıb öz fikirlərinizi gözəl dinləyicilərlə ortaya qoyub və paylaşmış olasınız. Mənim adım Yaşar Asaralı və proqramımızın davamında istəyirdim ki, hər şeydən əvvəl Keçən həftə Cənub Azərbaycanında olan, baş verən 2 olayı sizin qulluğuza yetirmiş olam və sonra bir siyasi təhlillə programımızı davam etdirəcəyik. 1-ci keçən həftə Cənubdan gələn son xəbərlərə görə Azərbaycanımızın qocamanı varlığı olan Həsənbəy Dəmirci, Həsən Azərbaycan Cihal hazırda İran rejimin tərəfindən həbs altındadırlar və dustaq həyatı yaşayırlar. Bacıları rəhmətə gedibdir və İran rejimin Həsən bəy Azərbaycana bacısının dəfn mərasimində icazə verməməsinə siz gözəl dinləyicilərin qulluğuna yetirməliyik. Və elə burdan və Azərbaycan Səsli Radiosu Tribune-nun vasitəsi ilə Həsən bəy Azərbaycana və onun ailəsinə baş sağlığı verib və özlərinə və ailələrinə can sağlığı və Allah təna səbir dinləməliyik. İkinci olay bütün Güney Azərbaycanımızın, Təbrizimizin milli hərəkatımızın səs tribunlarından olan birisi Traktor futbol takımının Mis Kerman takımının müqabilində uduşan ail olması və Cami Həsvinin Cami Həsvidə şampiyon olub və Asiya şampiyonluğuna yol tapması və bu nailiyyətdən Cünay və bu nailiyyətlə Günəy Azərbaycan Türk millətinə bir sevinç bəxş etməyin sizin qulluğuza yetirməli yox. Və millətimiz bu sevinci nailiyyəti Günəy Azərbaycanın bütün şəhərlərində, xiyabanlarında, meydanlarında kəsitməklə bu fürsətdən istifadə edib və çalışıblar milli şüarlarla, öz milli istəklərini dünyanın qulağına yetirmiş olurlar. Vədəfələrlə, milli şüarlarla və Azərbaycan bayrağını göyə qaldırmaqla öz istəklərini bildiriblər. Bağmayaraq ki, bu olaylar İran təhlükəsiz polisinə və mərkəz mediasına xoş gəlməyərək millətimizə çoxlu problemlər bu şənlik toplantılarında yaratmaya çalışıblar. Halbuki mərkəz mediasının saytlarından biri bu olaya sonda dözə bilməyib və Əsr-i İran adlanan bir qəzetin saytı açıqcasına öz xəbərlərində yazıbdır ki, Azərbaycana futbol önəmli dəyər. Azərbaycanlılar bu vasitəylə öz milli tapdalanmış haqqlarını tələb edirlər. Biz də Gün Azərbaycan Radiosu tribununun vasitəsi ilə millətimizin bu yolda ələ keçirən uğurunu bütün millətimizə təbrik edib və millətimizə seçdiyi yolda və yolun yolunun davamında uğurlar arzulayırıq. Dostlar, proqramımızı bir siyasi təhlil ilə davam etməkdəyik və Təhlili bu sualla başlamaq istəyirik ki, gənclərimizin rolu Azərbaycan milli hərəkatında necədir və necə hərəkətimiz bu güclü potensialdan öz istəklərini qabağa sürməkdə bəhrələnib və istifadə edir. Hər bir hərəkətdə və hər bir partiyada yaxud hər bir inqilabda gənclərin rol oynaması və bu potensialın güclü bir potensial sayılması bir həqiqət və faktdır. Hər bir inqilab və yaxud milli hərəkətçi eləyə bilib bu potensialdan düzgün bəhrələnə və gənclərin istəklərin və gənclərin istəkləri ilə özün uyğunlaşdıraq, eləyə bilib öz istəklərində və öz səciyyəli yolda özün dünyanın sundu olan gündəmli planları ilə uyğunlaşdıraq və bir modern və demokratik yolla öz istəklərinə nail ola. Bu bir həm tarixi və həm gündəm olan faktdır. Nədən ki, hər bir inqilabı hərəkətinin gənc potensialıdır. Gənc olmaq və dünyanın ən son gündəm istəklərindən istəkləri ilə uyğun olmaq nədənindən dolayı o hərəkəti gündəm və modern şəkildə qabağa aparıb və gündəmləşdirə bilər. Baxmayaraq ki, diktator hökumətlər də bu potensialda olan cüzi bilərək hər zaman bu cənzləşməyə və gündəmləşmə sisteminin qabağında durub və yaxud bu prosesi çaşdırmaya çalışırlar. Bizim Azərbaycanımız, bizim Azərbaycan milli hər hərəkətimizdə də bu məsələ qabağa gəlib və Mərkəz və Cümhuriyyət İslamı rejimi hər zaman bu məsələ üstündə çalışıb və yaxud hərəkətimizin gənç qüvvələrinin sıxıntıda və ya xədə qorxuda və ya duzsaqlara salıb və ya sürgiyə vadar etməklə hər zaman bu məsələlərin qabağın almaya çalışıb. Azərbaycan milli hərəkatının hərəkətində gənç gənclərin yuxarı təsir və rol oynadığından dolayı Cümhur İslamı rejimi hər zaman bu fikirlə mübarizə davam edib və edir. Bu günlərəm Azərbaycan milli hərəkatında o gənclər içə neçə illər bundan öncə yüzlərlə kilometr yol döyüb və Babək qalasında başlanan bir hərəkatın səsin millətə çatdırmaq istəyirdilər. Bugün bu gün bu hərəkatın səsinə Tehranın Azadlıq meydanına gətiriblər. Traktor taxımının oyunlarında minlərcə gəncin bozqurt tutub vəyahud bayraq açıb və haray haray mən türkəm səsləməsi İran adlanan ölkənin əmniyyət polisinin yaxud İran İslam İran Cumhur İslamının kökün titrəməyə salıbdır. Əgər bu gün traktorla istiqlanın oyununda quzayırışər deyici traktor təkmilinin hava darları o qədər çoxdur ki, elə bil Tehranın Azadı Meydanının Təbrizin ortasına qoyublar. Bu bu hərəkətin içində olduğu vaqiətd, fakt və həqiqətdir. Azərbaycan milli hərəkəti Babək qalasında qalasında olan toplanıntılardan və öyrəncü olan məkanlardan başlanıb və bu günlərəmə mərkəzdə yaşayan aydın fikirlilərin və yaxud öz dilləricə desək, islah tələblərinin də hətta səsini göyə çıxardıbdi. Tanəqala cumhurislamı rejiminə və bu hələ od deməkdir ki, biz yolumuzu düzgün seçib və düzgün hərəkət etmişik. Və hələ öz istəklərimizə çatmaya uzun bir yolumuz var və bu yolun davamında gənc qüvvələrimiz əsas rolu oynamalıdılar. Bu günlərimə millətimizin çoxunluq haqq səsi iki tribundan ucalır. Birincisi traktorun stadionlarından və birisi də öyrənci fəaliyy fəalların fəaliyyətindən ki, bunların hər ikisi də gənclərimizdə olan güclü siyasi potensialdan qaynaqlanır. Bəs hərəkətimizdə olan siyasi qocamanlarımız gənclərə dəyər verib və gənc qüvvələri yollarında yollarının seçməsində dəstək verməlidirlər. Və bu siyasi potensial və qüvvələr qüvvələr vətən yolunun sətimində çalışmalıdırlar ki, qədimi qüvvələrin təcrübəsindən istifadə edərkən vətən yolun çaşmayıb və vətən yolunu və Azərbaycanın uğurunda çalışmayı düzgün seçsinlər. Əziz dostlar, sözlərimi sonunda bir ikiliklə başa çatdırmaq istəyirdim. İkilik belə başlanır ki, bir gün gələr araz daşar. Hicran dəmi uzaqlaşar. Uzaqlar da yaxınlaşar buna yoxdur mənim buna yoxdur şüb həm mənim ey Tebrizim, Bakım mənim. Dostlar çox sağ olasınız. xoş yaşayansınız. Sağ olasınız. Sağ qalınız.